Bir neçə həftə öncə Cəlilabad rayonundan olan abituriyent Abidəl Əskərov rayon təhsil şöbəsinin müdürü Qərənfil Əhmədova ilə fərdi münaqişə zəminində Əhmədovanın səlahiyyətlərindən istifadə edərək ona hədə qorxu gəldiyini və hətta şöbə müdürünün həyat yoldaşı tərəfindən ölümlə hədələndiyini kanalımıza bildirmişdi. Yerli polisin onun şikayətlərinə məhəl qoymadığını deyən gənc təhdidlərdən qorxaraq paytaxt Bakıya qaçdığını da bildirmişdi. Kanal 13-ə bugün daxil olan məlumata görə isə haqqında araşdırma başladılan Cəlilabad rayon təhsil şöbəsinin müdürü Qərənfil Əhmədova artıq vəzifəsindən azad edilib. Qeyd edək ki, sözü gedən şəxsdən əlavə Cəlilabad rayonunda daha 3 məktəb direktoru da işdən azad edilib. İlkin məlumatlara görə işdən azad edilmələrə səbəb Təhsil Nazirliyi tərəfindən məktəblərdə aparılan monitorinqlər zamanı təhsil müəssisələrində nöqsanlar aşkarlanması olub. Dövlət və hökumət qurumlarında belə nöqsanların aşkar edilməsində və ictimai qınağa çevrilməsində isə Kanal 13 daima müstəsna rol oynayır. Dövlət qulluqçusu adı daşıyan amma səlahiyyətlərindən istifadə edərək korrupsiya və rüşvətlə vətəndaşları incidən məmurlara isə bir daha bildirmək istəyirik ki, vətəndaş hər zaman haqlıdır. Sosial durumundan, gəlirindən, kasıblıq vəziyyətindən asılı olmayaraq Kanal 13 olaraq biz də hər zaman Azərbaycanda dövlət hakimiyyətinin yeganə mənbəyi olan Azərbaycan xalqının yanındayıq.